Ölkəmizdə müşahidə olunan qeyri-sabit hava şəraiti görən boyda bir sıra fəsadlara yol açıb. Yağan güclü yağış və dolu kəndlilərə xeyli ziyan vurub. Ətraflı sıradakı sujetdə. 15 dəqiqə yağdı, hələ bu əriyən formalardı, götür saxlamışam. Evlərimizin üstü deşik-deşikdir, ağaçlar hamısı meyvə altındadır. Cilas da, alça da, ərik də. Göranboyu Muzdurlar kənd sakinləri hələ belə şiddətli leysan və dolu görmədiklərini deyirlər. Gün boyu yağan yağış leysana və doluya çevrilib. Leysanın təxminən 1 saat, dolunun isə 15 dəqiqə davam etdiyi bildirilir. Birinci yağışla başladı, sonra balaca-baza dolular, sonra başladı dolular böyümə, göz qabında maşınlar da belədir. Nəticədə evlərin dam örtüyü sıradan çıxıb, həyətlərdəki minik avtomobillərinə ziyan deyib, əkin sahələri yararsız hala düşüb. Kətdə ev eşi qalmadı. Allah'a and olsun. Bir dənə baxasınız, evlər pis günə düşübdür. Bütün baxışaqdan mənim qonşumun, özümün evimdə bu dəqiqə oturmağa yer tapmırıq. Elə bir günə ki, bomba düşdü, evi dağıtdı. Vəssalam, qalmışıq beləcə çöldü. Bundan başqa rayonun Dəli Məmmədli şəhərindən, Ağcakənd qəsəbəsi və Gürzalar kəndindən sel keçməsi əhaliyə xeyli ziyan vurub. Göranboy rayon icra hakimiyyətinin fövqəladə hallar komissiyası dəyən ziyanın hesablanmasına başlayıb. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər. Göranboy.